Demək olar ki, günün istənilən saatında biz paytaxt yollarında ilə avtomobillərin fasiləsiz şütməsinin, hərəkətinin şahidi oluruq. Amma səhər saatlarında, yəni insanların işə, məktəbə yollanan vaxtlarında bu hərəkət biraz daha intensiv form alır, daha da sürətlənir. Bəs görürsən, indi vəziyyət necədir? Səhər-səhər vəziyyəti necə olması ilə bağlı bizim əməkdaşımız bizi məlumatlandıracaq. Söhbət Nilüfərdən gedir. Sabahın xeyir. Bugün yollarda, bax elə indi, sıxlıq var mı, hardadır və bizi izləyən tamaşaçılar xəbərdar olsunlar. Salam, sabahınız xeyir. Sizi və bütün tamaşaçıları salamlayıram. Bəli, biz hal-hazırda Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzindəyik. Həftənin sonuncu iş günüdür və elə hal-hazırda əsas küçələrdə tıxac olmasa da bir çoxunda sıxlıq var. Gəlin elə monitorlara nəzər salaq, görək hansı küçələrdə sıxlıq var və ən əsası bizim üçün hansı alternativ yollar var. Başlayaq elə Nəsimi rayonu Bülbül prospektindən Afmalın yanı istiqamətində burada hal-hazırda maşınların intensivliyi müşahidə olunur və burada tıxac və sıxlıq yoxdur. Elə eyni sözləri Qara-Qarayev prospektinə demək olar. Burada da maşınların intensiv hərəkəti müşahidə olunur. Yolun hər iki hissəsində, hər iki istiqamətində çox az sayda maşın görmək mümkündür. Ancaq Ziya Bünyadov prospektinə biz baxsaq, burada ən əsas şəhərə gələn istiqamətdən gördüyümüz kimi maşınların sıxlığı müşahidə olunur, yol yüklənmiş vəziyyətdədir. Ümumiyyətlə, Ziya Bünyadov prospekti istiqamətində həm səhər, həm də günün müəyyən pik saatlarında sıxlıq və tıxac müşahidə olunur. Elə Yasamal rayonu 20 yanvar dairəsi istiqaməti də tıxac və sıxlıq olan küçədə hal-hazırda burada da 20 yanvar dairəsində bir sıxlıq müşahidə olunur. Ancaq sıxlığın qarşısını almaq üçün yenə də yol polisləri yolu nizamlayırlar. Amma buna baxmayaraq yenə də bu istiqamətdə yol yüklənmiş vəziyyətdədir. Keçək Binəqədi rayonu avtovağzal hissəsində. Burada da səhər saatlarında Bakının şimal qapısı da şimal giriş adlandırdığımız hissədir. Elə şəhərə gələn istiqamət var ki, görürük ki, yolun sağ hissəsində bir sıxlıq yaşanır. Ön hissədə isə artıq maşınlar dayanmış və durmuş vəziyyətdədir. Tıxac da yaşanır demək olar buna. Nəsimi rayonu Bakıxanov küçəsi istiqamətindən Məhəmməd Quzadə küçəsinin kəsişməsinə biz nəzər salsaq, burada ümumiyyətlə maşınların sıxlığı və tıxacı yoxdur, yenə də burada intensivliyi müşahidə olunur. Koroğlu metro stansiyasına biz baxsaq, görərik ki, Nizami rayonu Heydər Əliyev prospekti hissəsində burada əsas yolda gördüyümüz kimi sıxlıq müşahidə olunur. Ümumiyyətlə, Koroğlu metro stansiyasının üst istiqamətində həm səhər, həm də axşam saatlarında, burada pik saatlarda tıxac və sıxlıq qaçılmazdır burada. Mütləq ki, biz burada tıxaca düşürük. Nizami rayonu Heydər Əliyev prospektinin digər bir hissəsi var ki, burada da gördüyümüz kimi yenə də sıxlıq yaşanır. Tıxac yaşanmasa da maşınlar dayanmış və durmuş vəziyyətdə deyillər. Amma buna baxmayaraq, yenə də burada maşınların çox sayda hərəkətini görürük. Yol yüklənmiş vəziyyətdədir. Elə yolun yükləndiyini biz digər hissədə də görəcəyik. Səbai rayonu Neftçilər prospekti var ki, Aznev dairəsi hissəsində gördüyümüz kimi burada da yolun bütün istiqamətlərində, bütün hissələrində maşınların çox sayda hərəkətini görürük. Nəqliyyat vasitələrinin sayı həddindən artıq çoxdur. Yol yüklənmiş vəziyyətdədir. Yol polisləri yenə də burada bunun qarşısını almağa çalışsalar da yenə mümkün deyil. Çünki bunun yaxınlığında məktəb yerləşir. Yasamal rayonu bir neçə hissəsinə baxacağıq ki, Yasamal rayonu Tibis prospektinin Nəqliyyat Nazirliyinin yan hissəsinə baxsaq, ümumiyyətlə maşınların intensivliyi müşahidə olunur. Əsasən Yasamal rayonu səhər saatlarında tıxac deməz, amma sıxlıq olan küçələrdən biridir. Elə hal-hazırda da burada intensivliyi müşahidə olunur. Keçək Nəsimi rayonu Rəşid Behbudov küçəsi istiqamətindən Füzuli küçəsinin kəsişməsində burada gördüyümüz kimi işıqfordan yaranan bir sıxlıq var, tıxac var. Maşınlar dayanmış və durmuş vəziyyətdədir. Diqqətlə baxsaq yolun biraz arxa hissəsində burada sıxlıq və tıxac yaşanır. Xətai rayonu Yusif Səfərov küçəsinə biz nəzər salaq. Cavanşir körpüsünə gedən istiqamətdə elə gördüyümüz kimi yenə burada tıxac və sıxlıq yaşanır. Ümumiyyətlə Xətai rayonu Yusif Səfərov küçəsi çox tıxac və sıxlıq olan istiqamətdir. Elə keçək Cavanşir körpüsünə gördüyümüz kimi bu yol ümumiyyətlə tam yüklənmiş vəziyyətdədir. Artıq dəqiqələrdir ki, biz burada tıxacı, sıxlığı, yolun dayanmış vəziyyətdə olduğunu görürük. Nəqliyyat vasitələrinin sayı həddindən artıq çoxdur səhər saatlarında bu istiqamətdə. Xətai rayonunun digər bir küçəsi və hissəsi var ki, Rəfiyev küçəsi də Babək prospektinin kəsişməsi hissəsində gördüyümüz kimi yolun bir hissəsi var ki, şəhərə gedən istiqaməti dayanmış vəziyyətdədir burada da yol. Ümumiyyətlə, səhər saatları olduğu üçün bir çox istiqamətlərdə gördüyümüz kimi yollar tam yüklənib və dayanıb. Binəqədi rayonunun biz bir çox istiqamətlərinə nəzər saldıq. Burası isə Atatürk prospekti ilə Ayna Sultanova parkı hissəsidir. Burada mən tıxac deməzdim, amma yenə də yol sıxdı. Maşınların çox sayda hərəkətini biz görürük.
Ümumiyyətlə, biz nəzər salaq bir çox prospektlərə və küçələrə ən əsasını biz görsək, Binə Qədər rayonunda 20 yanvar dairəsi istiqamətində bir tıxac və sıxlıq yaşanır. Bu da elə ən əsası şəhərə gələn istiqamət olduğu üçün demək olar ki, səhər saatlarında çox daha normal haldır. Bəli, hələlik isə məndən bu qədər, söz sizdədir.